Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Noyabrın 11-də Bakıda və Abşeron yarımadasında ara bir yağış yağacağı gözlənir. Güclü şimal-qərb küləyi axşam mülayimləşəcək. Ekoloji ve Təbii Sərvətlər Nazirliyi Milli Hidrometeoroloji Xidmətindən Milli Aza verilən məlumata görə havanın temperaturu gecə 6-8 dərəcə isti, gündüz 8-10 dərəcə isti, Bakıda gecə 6-8 dərəcə isti, gündüz 8-10 dərəcə isti olacaq. Atmosfer təzyiqi 767 mm civə sütunundan 775 mm civə sütununa yüksələcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında ara bir yağış, dağlıq və dağətəyi rayonlarda qar yağacağı gözlənir. Bəzi yerlərdə intensiv olacağı ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq. Qərb küləyi bəzi yerlərdə ara bir güclü olacaq. Havanın temperaturu gecə 3-7 dərəcə isti, gündüz 9-13 dərəcə isti, dağlarda gecə 3 dərəcə, şaxtadan 2 dərəcədək isti, gündüz 2-6 dərəcə isti olacaq.